Salam, hər vaxtınız xeyir olsun. Real intervyu efirdədir. Real intervyunun bu dəfəki buraxılışında biz məişət istihsalat tullantılarının idarə edilməsindən və meşə yanğınlarından danışacağıq. Nəzərə alsaq ki, yay aylarıdır. Deməli, bu məsələlər həm də aktualdır. Real intervyudə qonaqlarım Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə və Meşələrin İnkişafı Xidmətinin rəisi əvəzi Cabbar Qəribovdur. Hər ikinizi real intervyudə xoş gördük. Və bugün biz qeydlədiyim kimi hər birimiz üçün aktual olan məsələlərə toxunuruq. Çünki yay aylarıdır, məişət tullantılarının bəzən biz daha belə deyək, spesifik formada onların belə deyək, tullantılarla rastlaşırıq və bu da müəyyən mənada xoş təəssürat yaratmır. Öncə mən sualımı Hikmət müəllim sizə verəcəm. Bununla bağlı həm məişət tullantıları, həm də istehsalat tullantıları ilə bağlı vəziyyət nə yerdədir? Çox sağ olun, minnətdarım dəvətinizə görə. Əlbəttə ki, hər zaman aktual olan bir problemdir. Qeyd etdiyiniz kimi, həm bizim məişətimizdə, gündəlik həyatımızda formalaşan tullantılar, onların idarə edilməsindən, həm istehsalat sənayenin əsas bir sahəsi olaraq bütün müəssisələrdə, fabriklərdə gündəlik formalaşan tullantıların idarə edilməsi, düzgün idarə edilməsi, sivil idarə edilməsi çox vacib amillərdəndir. Təəssüf ki, vəziyyət çox da qənaət bəxş deyil. Əgər biz ilk növbədə məişət tullantılarının idarə edilməsindən danışsaq, əlbəttə ki, sivil yanaşma ilə tullantıların çeşidlənməsi həyata keçməlidir. Tullantılar düzgün qaydada toplanmalıdır, daşınmalıdır, daşındığı ərazidə utilizasiya olunmalıdır. Çox təəssüf ki, bu sahədə çox böyük problemlər var. Eyni zamanda Hikmət müəllim, bu problemin qaynağı da elə vətəndaşların özüdür. Çünki hamımız bu hadisələrlə rastlaşırıq, insanlar evlərindən çıxırlar, amma o zibili, quraşdırılan zibil qutularını atmırlar və binaların küncələrinə qoyurlar və bu da qeyd elədiyiniz kimi daha böyük bir problemlərə gətirib çıxarır. Tamamilə doğrudur. Nəinki atmırlar, hətta bugün məişət tullantılarının ödənişləri çox simvolik bir ödənişdir, qəpik quruş dəyərində bir ödənişdir. O ödənmək, hətta o dəyəri belə ödəmək istəmirlər. Digər məsələdir ki, öz evində formalaşan tullantını çox məsuliyyətsiz şəkildə ətrafa səpələmək, müəyyən olunmuş yerlərə qoymamaq, nə deyim, 21-ci əsrin 3-cü 10 illiyində yaşayan bir cəmiyyət üçün çox qəbul edilməz bir haldır. Əlbəttə, olur ki, bəzən yuxarı mərtəbələrdən belə o zibili atırlar aşağı. Bəli. Yəni, bu artıq, belə deyək, vətəndaş məsuliyyətsizliyi, laqeydsizliyi. Böyük bir məsuliyyətsizliyidir. Çünki bu, belə deyək də, biz bu zibili atmaqla təkcə özümüz yoxdur, bütün cəmiyyəti həm də çirkləndiririk. Əlbəttə. Ətrafı, ekologiyanı çirkləndiririk. Çirkləndirməkdən əlavə şəhər bizim simamızdır. Bugün şükürlər olsun Azərbaycan, bizim paytaxtımız Bakı şəhəri, turistik bir artıq paytaxt statusu alıb. Çoxlu sayda binlərlə, on minlərlə turist gəlir və belə bir halda tullantıların o dediyimiz qaydada məsuliyyətsiz qaydada atılması tamamilə qəbul edilməzdir. Əlbəttə ki, ilk növbədə vətəndaş hətta öz evində onun çeşidlənməsini həyata keçirməlidir. Çünki artıq Bakı şəhərində müəyyən əksər küçələrdə çeşidlənmiş qutular qoyulub. Amma hətta əgər onların evdə, üzərinə belə yazılıb. Bəli, yazılıb. Amma evdə əgər bu formalaşmırsa, evdə bu düzgün qaydada çeşidlənmirsə, təbii ki, o qutuya atılmasının, hansı qutuya atılmasının heç bir önəmi yoxdur. Bölgələrdə təəssüf ki, vəziyyət ondan da çox acınacaqlıdır və burada təkcə vətəndaşı yox, həm də aidiyyəti qurumların da üzərinə düşən vəzifəni yerinə yetirməsi çox vacibdir. Çünki aydındır ki, hətta vətəndaş onu düzgün toplayıb, düzgün gətirib qoyubsa belə, bu vaxtı-vaxtında daşınmalıdır, vaxtı-vaxtında poligonlara aparılmalıdır. Poligonların özü düzgün idarə edilməlidir. Çox təəssüf ki, biz bir nəzarət qurumu olaraq əks hallarla rastlaşırıq. Mən statistik məlumatları da götürdüm. Təkcə bu ilin 6 ay ərzində 569 akt yazılıb.
139 protokol və 162 min manat cərimə tətbiq edilib. Cərimələr hansı hallarda ən belə deyək, acılacaqlı halda biz çalışırıq cərimə tətbiq eləyək. Digər hallarda vətəndaşın maariflənməsi, müvafiq orqanın düzgün qaydada maariflənməsi 244 ədəd məcburi göstəriş verilib. Yəni orqanların işini düzgün təşkili üçün. Çox təəssüf ki, amma artıq bu təkrarlandıqda, təkrar hallarda biz məcburuq ki, cərimə yolu ilə bu məsələnin həllinə nail olaq. Mən Hikmət müəllim sizə qayıdacağam və mən növbəti sualı Cabbar müəllimə vermək istəyirəm. Cabbar müəllim, təbii ki, məişət, istehsalat tullantıları ilə yanaşı meşələrin yəni mühafizəsi bugün bizim üçün ən aktual məsələlərdən biridir. Amma təəssüf ki, yay aylarında insanlar istirahətlərini səmərli formada qursalar da, amma meşələrin mühafizəsi bu o qədər də belə deyək də ürək açan olmur. Çünki ya orada kebab çəkirlər onun belə deyək, sonradan meşələrin yanmasına gətirib çıxarır və yaxud da bilmirəm tarlalarda biçinlər zamanı yandırıb qoyub gedirlər və bu da yanğınların miqyasının artırılmasına gətirib çıxarır. Amma hər halda son məlumatlar sizdədir. Daha dəqiqini biz sizdən eşitmək istəyirik ki, meşə yanğınları ilə bağlı vəziyyətə nəzarət nə yerdədir? Ümumiyyətlə meşə yanğınları dünyada ən böyük ekoloji problemlərdən biridir. Dünyada planetimizdə hər il orta hesabla, ən az hesablamalarla, aşağı minimum hesablamalarla 20-30 milyon hektar meşə yanaraq məhv olur hər ildə. Bu isə havadan əgər orta hesabla götürsək ki, təxminən hər ildə 100 tona qədər bir hektardan karbon qazı tutulur. Ümumiyyətlə bu isə milyon tonlarla, əgər hektardan bir ton hesablasaq, milyon tonlarla havadan udulmamış, yerində qalmış, atmosferdə qalmış karbon qazı deməkdir. Nəzərə alsaq ki, hər hektarda da olan yaşlılığı biz karbon tutumuna çevirsək 80-100 ton eləyir. Bu da milyardlarla ton yanaraq yenidən atmosferə dövrəyə qaydan karbon qazı deməkdir. Özünüz də bilirsiniz ki, mətbuatdan da məlumdur ki, qonşu ölkələrimizdə, Türkiyədə, Rusiyada artıq yay dövründə yanğınlar tüğyan edir. O cümlədən digər Yunanistanda və digər Avropa ölkələrində də artıq yanğınlar, yay yanğınları baş verib. Əfsus ki, bunun bizdən də yan keçmir. Bizdə yanğınları, meşə yanğınlarının səbəbləri konkret nələrdir? Nələr səbəb olur ki, bu meşələrdə yanğınların miqyası genişlənir? Meşə yanğınlarının səbəbləri ümumiyyətlə iki cür götürülür. Təbii səbəblər və antropogen, yəni insan tərəfindən olan səbəblər. İnsan fəaliyyəti nəticəsində, təsərrüfat fəaliyyəti nəticəsində baş verən yanğınlar. Təbii səbəblərdən baş verən yanğınlar ümumi yanğınların təxminən 3-4 faizini təşkil edir. Bu, ola bilər ki, ildirim çaxması nəticəsində, ola bilər ki, meteoritin düşməsi nəticəsində. Amma yenə də, çox cüzi səbəblərdir. Bunlar o qədər də, belə deyək, geniş miqyaslı deyil də, nəzər alsan, nadir hallarda ola bilər bunlar. 95-96-97 faizi bunun insan fəaliyyət nəticəsindədir. İnsanların odla düzgün istifadə edilməsi, məsuliyyətsiz yanaşmasıdır. Belə deyək də, meşə ilə həmsərhəd ərazilərdə kövşənlərin yandırılmasıdır. Elektrik naqillərinin ətrafının düzgün vaxtında təmizlənməməsidir. Meşədə ocaq, tonqal, qalyaq istirahət edərkən onların vaxtında söndürülməməsidir. Və ən yanğın təhlükəsizlik qaydalarına riayət edilməməsidir. Acizə siqaret kötüyünün söndürülməsi, söndürülərək harasa, müəyyən ərazilərdə tam söndürülməməsidir. Biçənəklərin yandırılmasıdır. Bütün bunlar, yenə qeyd etdiyim kimi, 97-96 faiz yanğınların səbəbi insan fəaliyyətidir. Onun odla məsuliyyətsiz davranışıdır. Eyni zamanda o məişət tullantıları deyildi. Yanğına həssas olan məişət tullantıları əsasən kənd ərazilərində bunu aparıb meşəyə boşaldılar. Nəzarətsiz olaraq. Nəzarətsiz qaldı bu çözdə bu yanğınların miqyası genişlər. Yanğına həssas maddələrdir. Alışmaya həssasdır və bunun özü də yanğının səbəblərindən biridir. Və bizim tərəfimizdən də bu yanğına qarşı tədbirlər görünür, tədbirlər planı nəzərdə tutulub. İlk növbədə, deməli, yanğın dövründə növbəçilik müəyyənləşdirilib və
deməli tutqan 24 saatında yanğınlıq artıq biz bu ciddi fövqəladə iş rejiminə keçmişik. Tutqan 24 saatında növbətçilik edirik. Bu məqsədlə deməli nəzarət postları yaradılıb, eyni zamanda müşahidə qüllələri 30 nöqtədə bizim müşahidə qülləmiz quraşdırılıb və nəzarət postları yaradılıb. 79 nəzarət postumuz var. Bunlardan 18-ində digər nazirin digər qurumları ilə ekoloji nəzarət xidməti. Təbii ki, paralel digər formada siz bu işləri həyata keçirirsiniz. Onlar da bizə bu işdə kömək edirlər. Bu ərazilərdə nəzarət postları quraşdırılıb və bununla yanaşı digər qabaqlayıcı tədbirlər həyata keçirilir. Bunlar deməli yanğına qarşı mineral zolaqların çəkilməsidir, hansı ki kənd təsərrüfatı fəaliyyət aparan ərazilərlə həm sərhəd olan meşəli zolaqların ətrafında yanğına qarşı zolaqlar çəkilir, köhnəlmiş yanğınlar təmir edilir. Eyni zamanda meşə ərazilərinə yollar çəkilir, köhnəlmiş yollar təmir edilir. Bu yolların çəkilməsində məqsəd həm o meşələrdə olan quru tör töküntünün yığışdıraraq yanğın təhlükəsi törədən oradan götürülməsidir. Çünki yay ayılarında bildiyim qədərli onlar daha çox yanğına səbəb olurlar. Həm də eyni zamanda yanğın baş verdiyi halda dərhal həmin ərazilər operativ olaraq çatmaqdan ötəri çəkilən yollardır, təmir edilən yollardır. Bu yolların, köhnəlmiş yolların bir çoxu əvvəlki vaxtlarda çəkilmiş yollardır ötən illərdə. İndi həmin yollar artıq köhnəlib, yuyulub, aşınmaya məruz qalıb və həmin yollar da yenidən təmir edilir. Eyni zamanda, vaxtım varsa danışa bilərəm. Buyurun, buyurun. Eyni zamanda digər deməli, qabaqlayıcı tədbirlər həyata keçirilir. Könüllü yanğın dəstələri yaradılır və yanğına qarşı lövhələr, demək 884 ədəd yanğına qarşı lövhə deməli yerləşdirilib bizdə. Həm də bu vətəndaşlar üçün önəmlidir ki, onlar artıq əraziyə keçəndə maarifləndirmə tədbirləri formada bunu görsünlər. Bizdə deməli mütəmadi olaraq bələdiyyələrlə, yerli icra orqanları, icra nümayəndəliklərlə birlikdə həyata keçirilir və yerli kənd sakinlərindən, yerli yaşayış məntəqələrində yanğına qarşı könüllü dəstələr yaradılır ki, yanğın baş verdiyi halda bu adamlar dərhal yanğına cəlb edilsinlər. Bu 158 dəstə, ümumiyyətlə, Respublika üzrə bu qədər dəstə hazırlanıb və bayaq mən qeyd etdim ki, meşədə yanğın törədən səbəblərdən biri də təbii səbəblərdən meşədə tör töküntünün olmasıdır. Yəni ki, qurumuş ağaclar, aşmış ağaclardır, qurumuş budaqların tökülməsidir və biz eyni zamanda bunların da təmizlənməsini, götürülməsini təşkil edirik. Son 3 ildə ümumilikdə 31.044 kubmetr artıq bu tör töküntüdən meşələr təmizlənmişdir. Mən sözün Hikmət müəllimə vermək istəyirəm, sizinlə də davam elətdirəcəm. Hikmət müəllim, təbii ki, siz bayaq cərimələrdən danışdınız. Aydın məsələdir ki, çox yaxşı olardı ki, vətəndaşlar daha da məsuliyyətli olsunlar. Məişət tullantıları, istehsalat tullantılarının idarə olunmasında. Amma belə hallarda bəzən biz məsuliyyətsizliyi gördüyümüzdən cərimələrə əl atırıq, onların tətbiq olunmasına əl atırıq. Sizcə cərimələr bu tullantıların, bu insanların bu səhlənkarlığı qarşısını nə dərəcədə alır? Çünki biri var ki, artıq bilir ki, pul ödəməlidir də, cərimə olunacaq, bu tullantını bura atıbsa, bunun qarşısını almıbsa. Bununla bağlı məsələ nə yerdədir? Bir irəliləyiş varmı? Bilirsiniz, mövcud qanunvericiliklə çox dəqiq, konkret göstərilib, hansı halda cərimə oluna bilər, müvafiq dövlət orqanı olsun, vətəndaş olsun, istehsalat, məişət tullantılarının idarə edilməsi sahəsində boşluğa yol verdikdə, düzgün aparmadıqda və s. 266-271-ci maddələrdir və kifayət qədər belə deyək ki, orada sanksiyalar nəzərdə tutulub. Hətta 10.000 manata qədər müəssisələrin cərimə edilməsi, vətəndaşların 500 manatdan 800 manata qədər və s. Amma ümumiyyətlə, bu elə bir məsələdir ki, mən düşünürəm, burada cərimə ilə çox az nəticə əldə etmək olar. Bilirsinizmi, bugün mən bir daha bu sözü təkrar eləməyə məcbur olacağım, bayaq əvvəldə də dedim. 21-ci əsrin 3-cü 10 illiyində yaşayan bir cəmiyyət üzvünün
məişət tullantısını düzgün yerə atmaması və yaxud da dediyiniz kimi balkondan atması. Biz bu yaxınlarda araşdırmalar apardıq. Böyük çaylarımıza, Kür çayına hətta kənddən çıxıb tullantını boşaltması və 200 metr aşağıda qonşusunun həmin çaydan su içməsi. Bilirsiniz mi, bu təkcə yəni cərmə ilə həll olunan məsələ deyil. Burada daha çox mənəvi məsələ var, mədəniyyət məsələsi var. Yəni burada insanların biri-birinə qınaq tutması çox vacib bir amildir. Cəmiyyətin o insanları müxtəlif təsir üsullarından istifadə etməklə çağırışlar etməsi çox vacib bir amildir. Burada cərimə ilə mümkün deyil. Hər vətəndaşın evinə, hər müəssisənin qapısına kamera qoymaq mümkünsüzdür. Hər vətəndaşın qapısında məmurun dayanıb onu izləməsi mümkünsüzdür. Utopik bir fikirlər olar ki, biz bunu ciddi nəzarət sistemi qurmaqla yaradacaq. İnsan özü özünə belə deyək də, məsuliyyətlə hesabat verməlidir ki, ən sonda bu ayıb bir hərəkətdir. Çox belə biabırçı bir hərəkətdir ki, ilin günün bu vaxtında tullantıfı çıxarıb atasan. Biz son günlər bu məsələlərə daha aktiv nəzarət edirik. Çünki yay aylarıdır, çoxlu şikayətlər gəlir, iyi oxu gəlir və s. Bilirsinizmi, gündə 6, 8, 10 müxtəlif regionlarda marketlər, böyük marketlərdir. Deməli, bunlar öz fəaliyyətində toplanan çoxlu sayda karton yeşiklər olur, kağızlar toplayıb həyətlərində yandırırlar. Bilirsinizmi, bunu biz cərimə edirik, amma bununla məsələ həll olmur. O vətəndaş gəlib səhərdir, bəlidir ki, ayıb olsun sənə, sən pul qazanırsan buradan və çıxıb səhəri günü yandırırsan və sən o iyi qoxunu, o təbiətə vurduğun ziyanı, o qara tüstünü biz nəfəsimizə alırıq. Təbii ki, Hikmət Məhəm düz deyirsiniz, vətəndaş həmrəliyi də burada mühüm rol oynayır və əgər belə deyək də, biz unutmamalıyıq ki, təbiət də bizim evimizdir və biz ətrafımızı da qorumalıyıq. Mən son olaraq, Cabar Məhəm, qısa olaraq sizdən cavab almaq istəyəcəm. Biz təbii ki, cərimələrlə bağlı danışdıq. Meşələri siz qeyd elədiniz ki, artıq yolları çəkmisiniz, ora plakatlar qurmusunuz və bu da həm də vətəndaşlardan bir qədər də məsuliyyətli olmağı tələb edir. Bununla bağlı vətəndaşlar o məsuliyyətlərini nə dərəcədə dərk ediblər? Hər hansısa bir irəliləyiş hiss edə bilirsiniz? Ümumiyyətlə, mən meşələrimiz barədə vaxtımız qalırsa bir-iki məsələ qeyd eləmək istəyirəm. Hər dəfə deməli, televiziyada, mətbuatda mənim həmkarlarım da bunu qeyd edirlər ki, biz az meşə örtüyü olan ölkəyik. Yəni, bizim meşəmiz cəmisi 1 milyon meşə ilə örtülü sahəmiz 1 milyon 21 min hektar təşkil edir. Bu da ümumi ərazimizin 11,8%-idir. Amma normalda əgər ölkənin 25% meşə ilə örtülü deyilsə, ərazisinin bu ölkələr az meşəli ölkələr sayılır. Bu az ölkəli meşə olaraq bu meşələri qorumaq bütün vətəndaşlarımızın borcudur. Bu ümumxalq bir işi olmalıdır. Biz bunu hamımız qorumalıyıq. Xüsusilə əgər nəzərə alsaq ki, bizim meşələrimiz az olmasına baxmayaraq, cins tərkibinə, yəni növ tərkibinə gəlir, dünyanın ən qiymətli ağaçları, ən qiymətli cinsləri elə bizim məşələrimizə təmsil olur. Sadəcə saymağa vaxtım yoxdur. Bu həm relikt ağaclardır, həm qırmızı kitabda olan, həm də nadir ağaclardır. Çox qiymətli ağaclardır və bunları qorumaq, artırmaq, ərazimizi daha da genişləndirmək, olan meşələrimizi keyfiyyətini daha da yüksəltmək lazımdır. Əksinə onları yanğın riskinə, yanğın riski altında qoymaq öz hərəkətlərimizlə. Düzgün deyil və düzgün təbii ki, Cavan Məhəm, biz qısa olaraq da buyurun. Düzgün deyil və mən bir şey də demək istəyirəm, Hikmət Məhəm də bayaq qeyd elədi. Deməli, bizim meşələrimizdə, Meşə Məcəlisində nəzərə tutulur, Konstitusiyamızda nəzərə tutulur ki, istənilən Azərbaycan vətəndaşı meşəyə sərbəst şəkildə girə bilər, əgər o meşə xüsusi mühafizə olunan ərazi deyilsə. Amma bununla yanaşı, bu bizim hüququmuzdur vətəndaşlarımız. Amma bunun hüquqlarla yanaşı bizim müəyyən məsuliyyətlərimiz də var, cavabdehliyimiz də var. Vətəndaş olaraq, insan olaraq bu da meşəni, ekologiyanı qorumaqdır. Təbii ki, hamımız burada, eyni məsələ hamımızdan tələb olunur ki, təbiəti, meşələri, ətraf mühiti qorumalıyıq. Mən həm Hikmət Məhəmmədə, həm də Cabran Məhəmmədə təşəkkür edirəm. Çox sağ olun, gəldiyinizə görə. Minnətdaram. Belə xatırladım ki, Real İntervyüdə qonaqlarım Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə və Meşələrin İnkişafı Xidmətinin rəisi əvəzi Cabbar Qəribovu idi. Yenidən görüşmək ümidi ilə hələlik.